Amerikalı müğənniyy Pinq və oğlu koronavirusa yolxub. Lenta.ru məlumatına görə, bu barədə musiqiçi Twitter hesabında bildirib. O və 3 yaşlı oğlu Jameson hələ 2 həftə əvvəl COVID-19 simptomlarını özlərində hiss etməyə başlayıblar. Onların koronavirus testlərinin cavabları müsbət çıxıb. Bundan sonra Ping'in bütün ailəsi 14 gün karantinə qalaraq həkimlərin göstərişlərini yerinə yetiriblər. Hazırda müğənninin infeksiyadan tam sağalıb, bir neçə gün öncə təkrar testdən keçdik. Xoşbəxtlikdən nəticələr mənfi çıxdı, deyə o bildirir.